Əhzə salam dostlar. Mən Abdullah. Bu gün yeni videolar qarşınızdayam. Bu video başlığında gördüyünüz kimi Melakoninə təqdim edəcəm. Bu video bu token nədir, nə deyildir, hamsı haqqında məlumat verməyə çalışacağam. Videoya keçmələr və kanalıma abunə olma, videonu bəyənmə və daha çox bu təzə videoların gəlməyini istəyirsə, yorum atmaq bunu mənə bildirməyi yaddan çıxartmayın. Əgər bunların hamısını edərsə, çəkici video sevirsiniz. Gördüyünüz kimi bizdə burda veb saytimiz bu şəkildədir. Daxil olduq və qarşı tərəf səhifə açılır. Burada gördüyünüz kimi ilk növbədə loqosu diqqətimizə çəkir. Loqosunda oyun e, konsolu işarəsi var dostlar. Bu da Melakonin oyunlarla bağlı əlaqəli doğdanlar dostlar. Yəni PlayStation da öz oyunları çıxacaq, metaverse ilə bağlı olacaq. Gələcəkləri hədəfləri böyükdür dostlar. Təbii ki, yarada bilərlər. Burada gördüyünüz kimi bizə menula webdir dostlar. İlkincə MeloSwap haqqında deyib. Dostlar, MeloSwap gördüyünüz kimi belə bir swap platforması olacaq. MeloWallet çıxacaq dostlar. MeloBrowser çıxacaq. Yəni özünün veb saytı Google kimi veb sayt çıxacaq. Dostlar, DevT komanda haqqında məlumat verib dostlar. Bu ruhət məfəqimdə məlumat verib. Biz ilkincə Dex-də necə ala bilərik ona daxil oldu dostlar. Gördüyünüz kimi daha kliklə bir səhifə açıldı qarşımızda dirib dostlar öz matematikasını burada daxil oluluq. Burada bizə Mile Coin nədir, nə deildirlər haqqında məlumat verir. Gördüyünüz kimi BEP 20 Binance Smart Chain ağında olduğunu başa salıb. Bizə gördüyünüz kimi Mile Coin-in 40 faizi likid dənib dostlar, 46 faizi e, liquid on faiz. Yəni bunu aşağıdan düşüb baxa biləcəksiniz. Burada presel start olmasından 3 saat 19 dəqiqə qalıb. 3 saat 19 dəqiqə sonra presel artıq başlayırdı. Sə minimum alış 0.01 0.1, .01 BNB-dir. Maksimum alışsa dostlar yəni soft minimum soft 0.3 BNB, maksimum alış dostlar 10 BNB lik imiş. Burada gördüyünüz kimi bizə məlumat verib Milli Coin-in sayından. Burada soft cap 400 BNB-dir, hard cap 800 BNB. Preseller dostlar, yəni 1 BNB-nin başına düşəcək məbləğ 520 milyon meladı. Burada PancakeSwap-dakı likvidə 61% olacaq dostlar. Burada aşağı nöqtə nə vaxt başlayır? 5 dekabr hansı press release start verəcək. Gördüyünüz kimi, yəni 1 dekabrın 5-i press release start veriləcək. Burdan çıxıram bolsa daha sonra daxil olan veb saytlarını daha ətraflı incələməyə. Burda almaq üçün basıb ala biləcəksiniz rahat bir şeydir. Burda gördüyünüz kimi Dev Team haqqında məlumat verilib. Gördüyünüz kimi deyən PNP onlaynı CEO-du dostlar. Bu burda gördüyünüz kimi Name Belazor Jobs var dostlar. CEO Belazor Jobs Testing Dev dostlar. Blockchain-də özü developerdir bu. Və bir də Leila Henry var. Senior developerdir bu dostlar. Burda do ut white paper var. White paperu download baxa bilərsiniz. Yəni dostlar yüklüb oxuya bilərsiniz. Burda aşağı elə bizə mailə coin haqqında dedim servisləri və marketing qədərsə. Burda əgər suallarınız varsa nəsə bunları buraya yazıb suallarınızı çaplandıra bilərsiniz. Burada sosial media hesablarının linkləri var. Daxil olaq sosial media hesablarının linklərinə və daha ətraflı izləyirəm. Gördüyünüz kimi sosial media hesablarına daxilənə görə 24800 nəfər takipçilər və sosial mediada aşağıdakı növdə ən son postuna 7 like. Məndə like atıram 8. Burada gördünüz kimi dostlar, 29 noyabrda belə bir post paylaşılıb. Bura bu postda like atıram. Melokoya səs verin dostlar. Burada gördüyünüz kimi belə bir yerdən Melokoya səs verə bilərsiniz. Presli vote deyil dostlar. Amma burada gördüyünüz kimi belə bir vaxt veriblər və səhər dostlar bütün postlara girib incələyə bilərsiniz. Artıq burdan da çıxa bilərik. Bizim qarşımızda qaldı dostlar bunların Telegram səhifələri. Telegram səhifələrinə daxil olan və oranı dincələyən dostlar Melotron Taste English deyəndə belə bir səhifə bulunmur deyir. Amma bilmirəm nə səbəbdən. Çünki bu hələlik buranı da yeniləyəcəklər yaxın zamanda və buranı da yeniləndikdən sonra artıq hər şey çox gözəl olacaq. Iı, buradan yuxarı çıxan və səhifədə gördünüz ki bizə burada Tokenomics haqqında məlumat verib. Tokenomics-ə daxil olanda gördük ki burada developer üçün dostlar 2 2300 milyard harda-sa bir token ayırıblar. Burada gördünüz kimi ə 50 milyard yoxsa nə qədər 55 trilyon deyəsən dostlar. E, partnyerlər üçün ayırıblar. Yəni 5%-ni, 20%-ni public sale üçün, private sale üçün 50%-ni, bio 5%-ni dostlar. Burada liquid reward üçün də 30%-ni ayırıblar. Burada da project marketing üçün də 5%-ni, treasury üçün də 15%-ni. Burdan Telegram kanallarını bir də atıb klikləyib girib oxuya bilər. Görürsünüz ki, e, burada atır bizi Telegramlara. Daxil olan Gördünüz ki, burada bütün komunitlər var, artıq 1400 nəfə qruplarında aktiv adam var, girib suallarınızı cavablandıra bilərsiniz. Yuxarı çıxıram gördünüz ki, belə söz admin indi və burada da Hayatlı Marketing var. Gördünüz ki, Süb Peter siz gəlib suallarınızı verə bilərsiniz istədiyiniz şəkildə. Burada greetings mail alıb deyirsə, gördünüz ki, mail coin də nələr-nələr dostu deyir, sual-cavab keçidlər. Suallarınız da girib buradan cavablandıra bilərsiniz rahat bir şəkildə. Artıq buradan çıxıram, burada da komunitlər var dostlar, gördünüz ki, buradan çıxıram və buradan da bir daha geri qaydıram a aşağıdakı növdə burada presenlənməsin bir də link veriblər. Qiymətini veb ilə gördünüz ki, burada gələcək zaman dəyərcizmi, TR20 də olacağını də deyir dostlar tokenin. Yəni hər yerdə lİstelenəcəklər. Roat məbləğ haqqında məlumat veriblər. Gördünüz ki, ilk öncə platforma dizayn olunacaq. Daha sonra YouTube marketinq olacaq, Twitter və Telegram marketinq olacaq dostlar. Daha sonra özlərinə belə bir Twitter və ya Telegram medium hesablar quracaqlar, komit hesabları. Burdan dezentralizə sormuş komitilərlə partnyorçhiplik edəcəklər. Yəni burada gördünüz ki, Tox bank hesabda ləistənəcək, CoinMarketCap-da CoinGeek-də ləistənəcək. Gördünüz ki, burada və developm ML coin tədici və ML swap yaradılacaq. Belə dostlar inkişaf vəd edəcəklər. Yəni hədəfləri bunlardır. Bu günün bu qədər. Kanalıma abunə olma, videonun bən və da təzə videolar gəlməsi üçün yorum atrabını mən bildirməyə də çağırtmıram. Əgər bundan hamısı elisə, sağ olun, sağ olmaqla gecəyəcəyəm. Fider görüşlər. Özünüzə yaxşı